her bir insan için onun milli mensubiyeti onun gurur mənbəyidir. Abşeronların Heydər Əliyevə sevgi və məhəbbəti sonsuzdur. Bu dahi insan Abşeronların yaddaşında qurucu və xilaskar dövlət xadimi, milli lider və xalq məhəbbətini qazanan öndər kimi qalıb. Rayon sakinləri Ulu Öndərin vətən və xalq qarşısındakı xidmətlərini minnətdarlıqla xatırlayırlar. Ümummilli liderin xatirəsini əziz tutan Abşeronlular gün ərzində dahi şəxsiyyətin abidəsini ziyarət edib önünə gülçiçək dəstələri düzüblər. Daha sonra Abşeron rayon icra hakimiyyətinin başçısı Abidin Fərzəliyev Heydər Əliyev parkında şəhid ailələri, müharibə iştirakçıları ilə görüşüb, onların sosial vəziyyətləri ilə yaxından maraqlanıb. Ümumrayon tədbirləri çərçivəsində dahi şəxsiyyət Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü münasibəti ilə konsert proqramı təşkil olunub. Böyük insan izdihamı ilə keçirilən konsert proqramında çıxış edənlər bildiriblər ki, müstəqil Azərbaycan dövlətinin qurucusu və memarı, bütün varlığı ilə vətəninə, xalqına bağlı olan dünya şöhrətli siyasətçi və böyük dövlət xadimi, ümummilli lider Heydər Əliyev çağdaş tariximizdə əbədiləşmiş, respublikamıza rəhbərliyinin bütöv dövrlərində vətən və xalq qarşısında misilsiz xidmətlər, xilaskar missiya, zəngin dövlətçilik irsi nümunəsi göstərmişdir. Ulu öndər Heydər Əliyev ölkəmizin müstəqilliyini qoruyub saxlamaqla və yeni inkişaf üfüqləri açmaqla Azərbaycan xalqının və dövlətinin xilaskarı olduğunu sübuta yetirib. Azərbaycan müstəqilliyinin ilk illərində yaşadığı xaosdan, anarxiyadan, özbaşınalıqlardan, iqtisadi böhrandan xilas edən, bugünkü reallıqlarına yol açan Ulu öndər Heydər Əliyev evin xidmətlərinin miqyası bu fikri böyük inamla və qətiyyətlə ifadə etdiyimizə əsas yaradır ki, bizim sözümüzün imzamız qədər qüvvəsi vardır. Möhkəm təməl, xalqının dövlətinin bugünü, gələcəyi üçün düşünən liderin olması böyük xoşbəxtlikdir. Azərbaycan xalqı bu xoşbəxtliyə layiq olduğu həm yaşadığı gerçəklikləri ilə, həm də beynəlxalq qurumların hesabatlarında ən xoşbəxt ölkə imicini qazanması ilə sübut edir. Heydər Əliyev uzaq görən şəxsiyyət kimi tarixi hadisələrin gedişini irəlicədən müəyyən edir, olduqca böyük əhəmiyyət daşıyan qərarlar qəbul edilən zaman əsl vətənpərvər mövqeyini qətiyyətlə təsdiqləyirdi. Həyatının mənasını Azərbaycanın iqtisadi və intellektual potensialında istifadə etməklə, xalqını xoşbəxt və firavan yaşamında gerçəkləşdirməkdə görən Ulu Öndər, tarixi şəxsiyyət kimi təkcə əməlləri ilə deyil, dolğun məntiqli çıxışları ilə də insanların qəlbinə yol tapırdı. Bu bir həqiqətdir ki, zəruri mükəmməl qanunların qəbulu ilə kifayətlənməyən, müxtəlif istiqamətlərdə konkret fəaliyyət proqramının işlənib hazırlanması ilə, ölkə iqtisadiyyatını yeni mərhələ üzrə inkişaf etdirən, Heydər Əliyevin uzaq görən siyasəti sayəsində Azərbaycan demokratik ölkə kimi əməkdaşlıq bölgəsinə çevrilmişdir. Xalqımızın illərdir həsrətini çəkdiyi dövlət müstəqilliyinin əldə edilməsi, onun inkişafı və yüksəlişi naminə apardığı mübarizələr və qələbələr tarixidir. Müstəqillik üçün mübarizə aparmışlar, vuruşmuşlar, amma buna nail ola bilməmişlər. Biz buna nail olmuşuq. Və bilin ki, bunu indi əlimizdə saxlamaq, bunu qorumaq, insanın canından da onun üçün artıqdır. Ölkəmizdə ictimai-siyasi sabitliyin qorunmasının, mövcud iqtisadi inkişafın, hər tərəfli tərəqqinin təməlində ümumilli lider Heydər Əliyevin inkişaf strategiyası, onun müəyyənləşdirdiyi daxili və xarici siyasət xətti dayanır. Ümumilli liderimiz Heydər Əliyevin Azərbaycanın rəhbərliyi etdiyi dövrdə milli mənəvi dəyərlərimiz bərpa edildi. Onun qətiyyətlə apardığı uğurlu daxili və xarici siyasət sayəsində ölkəmiz xaosdan xilas oldu. Sivil demokratik inkişaf yolu ilə inamla irəliləyərək böyük nailiyyətlər qazandı. Böyük və mənalı ömrünü xalqına, Azərbaycanın möhkəmlənməsinə və yüksəlişinə həsr edən Ulu Öndər Heydər Əliyev özünün siyasi vəhmi və müdrikliyi ilə zəngin dövlətçilik məktəbi, yüksək idarəçilik ənənəsi yaradıb, ümummilli lider vəzifəsinə yüksəlib. Heydər Əliyev yaşadığı fırtınalı həyatı boyu hər zaman xalqını, vətənini düşünüb. Ulu Öndər Heydər Əliyevin Azərbaycan xalqı və dövləti qarşısındakı tarixi xidmətləri onun fəaliyyətinin bütün mərhələlərini əhatə edir. Həm SSRİ dövründə, həm də müstəqillik illərində ölkəmizin rəhbərliyi dövründə xalqın rifah halının da yaxşılaşdırılması, respublikamızın tərəqqisinin təmin olunması və digər istiqamət tarixi əhəmiyyətə malik olan misilsiz işlər görülüb. Ulu Öndər Heydər Əliyev tərəfindən əsası qoyulan müasir müstəqil Azərbaycan inkişaf yolunda əmin addımlarla irəliləyir. Bugün Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizin dinamik inkişafı, sürətli tərəqqisi, əzəmətli layihələr, Azərbaycanın hər tərəfli yeniləşməsi, modernləşməsi və vətənimizi dünyaya yeni formada təqdim etməyə imkan yaradan müsbət dəyişikliklər həyata keçirilir. Azərbaycan bugün beynəlxalq müstəvidə güclü və nüfuzlu dövlət, ictimai-siyasi sabitliyin və davamlı inkişafın təmin olunduğu ölkə kimi tanınır.
Xanım Mircəfərli, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.